Avqustun 4-ü saat 14:50-dən 00:00-ədək Ermənistan silahlı qüvvələrinin bölmələri Vedi rayonunun Arazdəyən, Basarkeçə rayonunun Yuxarı Şorca, Əzizli, Şişqaya və Qarayman, Çəmbərək rayonunun Ardanış Şaşaş məntəqələrində yerləşən mövqelərindən, Sədərək rayonunun Heydarabad, Gədəbəy rayonunun Navenovka və Qalakənd, Kəlbəcər rayonunun İsti Su və Yellicə, Daşkəsən rayonunun Təzəkənd yaşayış məntəqələri istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun şəxsi heyət arasında həlak olan və yaralanan yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır.